Narkomaniya müasir dünyanın ən böyük bəlalarından biri olaraq qalır. Ən böyük narahatlıq doğuran məqam odur ki, gənclər arasında geniş yayılır və öz əhatə dairəsini genişləndirir. Bütün faktlar, insanların yaşadığı əzablar onu göstərir ki, narkotik insana heç nə vermir. Aldıqları isə saysızdır. Bakı Dövlət Universitetinin informatika fakültəsinə qəbul olmuşam. Yəni, narkotik imkan verməyib oxuyum. Birinci kursdan kəsilmişəm. Çox yayılıb şüşədiyə, pelagabalin midir, metavitamin midir, kakos midir, heroin midir. Yəni, bunlar müvəqqəti bir həzdir. Yəni, aldım bir saat, iki saat. Yəni, onunla da olan həzdün getdi. Amma, yəni, məsləhətim də eləməsinlər. Yəni, insan yaddaşını itirir, hər bir şeyin. Yəni, olan əlində nə var, hamısı itir gedir. Narkotiklə tanış olanda əlinin 20 yaşı vardı. Bu asıllılıq ona çox baha başa gəldi. Çox şey itirdi əli. İndi ağ ölümün pəncəsindən qurtulmağa çalışır. Uşaq evində böyüyən, ailəsindən məhrum olan əlinin ən böyük arzusu sağlamlığına qovuşub ailə qurmaqdır. 30 yaşım var. 10 illik narkotik istifadəsindən istifadə etsiyəm. Yəni, 10 ilisində bazarmamışam. Yoxdur məmişəm. Zaten mən uşaqlıqdan itirmişdim valideynlərimi. Ondan sonra universitet itirdim. Ətrafımda yaxşı insanları itirdim. Yəni, hər şeyi itirə-itirə getdim. Məqsədim ailə qurmaqdır mənim də. Yəni, mən də istəyirəm ailəm olsun, uşağım olsun. Yəni, həyatda keyfi onunla alım da. Öz uşağımla alım, ailəmlə alım. Yəni, ağ ölümdən uzaq olum. Yəni, bir də bu yollara düşməyim. Əli kimi narkotika qurşanan bütün gənclər sonradan peşman olur. Mən heç nə vermədim. Nəyəsə aldı. Ailə qurmuşdum mən Rusiyada, 16 dədim mənim. Uşağımı görə bilmirəm. Narkotikdən uzaq dursunlar. Araşdırmalara görə ailədə və işdə yaranan problemlər, psixoloji zəiflik, düzgün seçilməyən mühit və digər səbəblər gəncləri narkotikdən istifadəyə istiqamətləndirir. Son zamanların statistikası o qədər dörəyə açan deyil. 2020-ci ilin axırına bizdə 33 mindən çox xəstə qeydiyyatdaydı. Onlardan qadınlar 618 nəfərdir. Əlbəttə ki, əksəriyyət, belə deyək, 25 yaşından qədər olan gənclərdir. Adətən belə deyilir. Narkotik maddələr tələdir. Bu tələyə bir dəfə düşən insanın oradan çıxması çətin olur. Buna görə də narkotiklərdən qorunmağın ən yaxşı yolu ondan heç vaxt istifadə etməməkdir. Son illərdə bu şüşə patı deyilən, əslində, metamfetamin, yəni onun kimyəvi adı metamfetamindir. Sintetik narkotikin geniş yayılması bizi çox narahat edir. Psixikaya təsiri çox dağıdıcıdır. Bir narkoman 7-8 nəfərin statistikaya görə həyatını, həyat tərzini pozur. Öz yaxınlarının bundan gedir söhbət. Öz ailə üzvlərini, valideynin, əyən valideyni varsa, öz ailəsi varsa deməli, öz həyat yoldaşının, uşaqlarının həyatını pozur. Narkomaniya ilə mübarizə uzun müddətli və ağır prosesdir. Problemin ictimai təhlükəliliyi isə ondan ibarətdir ki, adətən gizli şəraitdə baş verir və nəzarətdən kənarda qalır. Bu zərərli vərdişin hədəflərində təəssüf ki, gənclərlə yanaşı uşaqlar da yer alır. Narkodillerlər maddi imkanı aşağı olan gəncləri tapdıqları kimi asanlıqla maddi imkanı çox yaxşı olan gəncləri də tora sala bilirlər. Mütəxəssislər bu məsələdə valideynlərin daha diqqətli olmasının vacib olduğunu vurğuluyor. Uşaqlarınıza yox deməyi öyrədin. Ətrafına, çevrəsinə, dostuna, zərərli bir vərdişin qarşısında yox demə özgüvənini verin və öyrədim. Olduqca sadə bir bacarıqdır. Amma belə deyək də, biz adətən uşaqları çevrəyə qarşı tərbiyəli, başı aşağı, hər şey qəbullanan kimi böyüdürük. Bunun müsbət tərəfləri var. Amma unutmamalıyıq ki, artıq dünyada qloballaşan problemlərlə bəzi hərəkətlərimiz, vərdişlərimiz, adətlərimiz dəyişməlidir. Ona görə uşaqlarımızı həm də yox deməyi öyrətməliyik. Narkomaniya ilə mübarizədə hər kəsin fərdi və birgə fəaliyyətinə ehtiyac var. Unutmayaq ki, narkotik asıllığı aradan qaldırmaq çətin olsa da mümkündür. Narkotiklərdən istifadə edənlərin erkən müraciəti əksər hallarda uğurlu müalicə ilə nəticələnir. Narkotik istifadəçiləri çox vaxt qısa zamanda ailəsini, dostlarını, işini, əmlakını, sağlamlığını və həyatını itirmiş olur. Bu uçuruma sürükləməmək isə öz əlimizdədir, öz iradəmizdən asılıdır. Pərvin Əsgərli, İsa İsmayılov, ATV Xəbər.